Salam dostum, sənə deyiləsi sözüm çoxdur, ürəyim çox doludur. Bilirsən, sən haqda hamı ilə danışıram, hamı ilə bölüşürəm. Bircə sənin özünlə indiyə kimi söhbət etməyə cəsarət tapmırdım. Sözün düzü, utanırdım. Hələ indi də utanıram. Bilirsən niyə? Çünki mən də səni təhqir eləyən cəmiyyətdə yaşayıram. Yox, bu o demək deyil ki, mən səni yetərincə sevmirəm. Mən səni sevirəm, özdə çox sevirəm. Amma, axı tək əldən səs çıxmaz deyiblər. Səni sevən təktüklər də içi mən qarışıq birləşib, sənə kömək eləmək istəmir. Hamı ayrı-ayrılıqda nəsə deyir, boş-boş danışır, deyinir. Amma bu bəs deyil axı. Biganə yan yörənə səni sevdirmək lazımdır. Başa salmaq lazımdır. Axı sən onlara da lazımsan, onlar da səni qorumalıdır. Amma onlar səni tapdalayırlar, tüpürürlər sənə, təhqir eləyirlər. Çox dostlarım buna dözməyib səni atıb getdi. Düşünmə ki, onlar səni sevmirdilər. Onlar indi də səni sevirlər, amma... Gəl onlar barədə heç nə danışmayaq. Bircə onu deyə bilərəm ki, onlar da uzaqlardan səni izləyirlər. Sənin üçün darıxırlar. Sənin üçün ağlayırlar. Yeri gəlmişkən deyim ki, son zamanlar çox gözəlləşmisən. Yeni libasın sənə çox yaraşır. Amma biganə yan yörən heç yeniliklərini də sevinmir. Sənin hər şeyindən istifadə edirlər. Bəlkə bu ona görədir ki, sən onlar üçün hələ doğmalaşmamısan. Yox, amma... Mənim babam da səni uzaqdan uzağa tapıb, səninlə tanış olmuşdu. O, sənin keçmişin barədə mənə çox danışıb. Sən elə kişinin də cavanlıq dostu olmuşsan. O danışardı ki, nənəmi də sənin vasitəndən tapıb. Onlar ikisi də səni ilk tanıdığı gündən seviblər. Sonra mənim valideynlərim dünyaya gəlib. Mən də gözümü açandan səni görmüşəm. Və özümü tanıyandan səni sevirəm. Çünki bu sevgi irsidir. Sən mənim özünə məxsus kaloritinlə, mədəniyyətinlə, gözəlliyinlə balaca dünyamsan. Bakım mənim.